Bu videomuzda sizlərə istifadə etdiyiniz telefon nömrəsində niyə durduğu yerdə vəsait, yəni kontur çıxılır, bu haqda danışacağam və bu problemi tamamilə aradan qaldıracağam. Diqqətlə izləməyinizi tövsiyə edirəm və başlamazdan əvvəl aşağıdan kanalımıza abunə olub videomuza like atın ki, belə faydalı videolarımızın davamı gəlsin. Çox uzatmadan keçək videomuza. Bəli, bayaqda qeyd etdiyim kimi bu mövzu çox vacib mövzulardan biridir. Mütləq diqqətlə izləyin. Nömrəniz tərəfindən adınıza borc gələ bilər. Bu hissəni mütləq diqqətlə dinləyirsiniz. Deməli, qısacası bir məlumat verim ki, telefon nömrənizi siz yoxlanışdan keçirməlisiniz. Yəni, telefonunuzdan vəsaitin çıxılması bir neçə səbəblərdən ola bilər. İnternet paketi yoxlanışı və yaxud da digər xidmətlərə abunəlik yoxlanışı bunları etməlisiniz. Gəlin, birinci keçək internet paketi yoxlanışına, yəni internet paketi yoxlanışı necə olunur və necə deaktiv edilir, bunları göstərim. Bayaq dediyim kimi diqqətlə izləyin. Deməli, istifadə etdiyiniz telefon nömrəsində sizə verilən bir tətbiq olur. Misal üçün, Azercell-dən misal çəkin, proqram olur, Azercell kabinetin və yaxud da Baxcel-in özünün tətbiqi var. Yəni hər operatorun özünə görə proqram var. O proqram yoxdursa telefonunuzda onu yükləyirsiniz. Yüklədikdən sonra nömrənizlə qeydiyyatdan keçdikdən sonra avtomatik sizin bütün məlumatlarınız orada əks olunur. Əks olunduğunda həmçinin digər xidmətlər kimi internet paketiniz də əks olunacaq orada. Əgər internet paketiniz varsa və istifadə etmirsinizsə, o öz-özünə yenilənirsə, onu birbaşa deaktiv edin və yeniləməni dayandırın ki, hər dəqiqə sizin balansınızdan paketi yeniləyib kontur çıxmasın. Buna mütləq diqqət edin. Siz Azercell nömrələrdə də bildiyiniz kimi girdiyinizdə ekranda sizi qarşılayır. Digər nömrələrdə də həmçinin edə bilərsiniz. Hətta belə əlavə olaraq da onu qeyd edim ki, nömrələrinizdə internet paketini ləğv etmək üçün kodlar var. Misal üçün Azercell nömrələrində 2525-ə stop yazıb göndərirsiniz və ya bunlar kimi kodlar. Əgər bu kodları da istəyirsinizsə, şərhlərdə mənə qeyd edin. Mən sizə bu kodları ətraflı yazıb atacağam. Misal üçün yazın ki, Baxcel nömrədə megabaytı necə yoxlaya bilərəm və yaxud da ağlınıza hansı kod gəlirsə yazın, mən sizə şərhlərdə kömək edəcəm. Yəni, bir də girib internetdən axtarış verməninizə ehtiyac yoxdur. Daha sonra ikinci yoxlanışımızda internet paketindən sonra digər yoxlanışlarımız var. Bunlara da diqqət etmək lazımdır. İkinci yoxlanışımız isə telefonda mobil internet yoxlanışıdır. Bayaqçı da internet paketi yoxlanışıdır, amma bu da başqa bir internet növüdür. Telefon nömrəniz fərqi yoxdur. Nə telefon nömrəsi olursa olsun, bunu mütləq yoxlayırsınız. Bəzi korporativ nömrələrdə ola bilər və yaxud da asan imzalarda ola bilər. Çox güman ki, çoxunuz eşitmisiniz bunu. Nömrədə internet açıq qaldığı sizdə borc yazma problemi ola bilər. Misal üçün, Azercell-in korporativ nömrələrində, asan imzalarında bu problem ola bilər. Sizin balansınızda internet paketi yoxdursa və siz telefonunuzda mobil interneti açıb internetə girdiyinizdə hər 1 MB 40 qəpikdən hesablanır və başlayır bu dövrələyə ilə borc yazmağa. Yəni, hər 1 MB 40 qəpik, 2 MB 80 qəpik belə-belə yaza-yaza gedir və anidən girib baxırsınız, nömrənizdə 200-300 manat borc var. Bu hissəyə mütləq diqqət edirsiniz. Əgər nömrəniz bu formada asan imza, korporativ nömrə və ya digər nömrə stillərindəndirsə, ya telefonunuzda internet xəttin birbaşa bağlayın, ya da ki, telefonunuzu tez-tez yoxlanışdan keçirin, mobil internet mütləq bağlı qalsın və ya internet ayarlarından həmin korporativ nömrənin internet ayarını deaktiv edin, digər nömrə internet paylaşsın sizin üçün. Buna mütləq diqqət edirsiniz. İnternet xəttini də bağlaya bilmirsinizsə, ya mənə şərhlər bölümündə yazın, sizə köməklik edəcəm, ya da ki, həmin nömrənin operatoru ilə əlaqə saxlayın, sizə özləri kömək edəcəklər. Üçüncü yoxlanışımız isə xidmətlərə abunəlikdir. Xidmətlərə abunəlikdə burada uşaqlar üçün hər hansısa proqramdır və yaxud da belə deyək ki, hava proqnozlarıdır, dini məzmunlardır. Bunlar kimi abunəliklər ola bilər. Çoxunuz bunu bilirsiniz. Balans oyunudur, crosswordlardır. Belə abunəliklər olur. Bunları mütləq yoxlanışdan keçirmək lazımdır. Çünki gün ərzində 20 qəpik, 30 qəpik, 40 qəpik, 80 qəpik, hətta belə 1 manat, 2 manat çıxanları da var. Yəni belə xidmətlərə görə balansınızdan kontur çıxıla bilər. Ona görə də bu xidmətlərdən də abunəliyinizi dayandırmaq lazımdır. Abunəliyi də dayandırmaq istəyirsə, yenə burada mən sizə kod verməyəcəm. Kod versəm videomuz daha uzun olacaq. Ona görə də kodları istəyirsə, aşağı yazın, mən tapıb sizin üçün şərhlərdə qeyd edəcəm və yaxud da bayaq qeyd etdiyim kimi operatorunuzla əlaqə saxlaya bilərsiniz və ya bundan da asan yol göstərəcəm. Gəlin keçək ekranımıza, bunu göstərim sizə. Bəli, yenə Azercell nömrəsi ilə misal çəkəcəm. Daxil olursunuz, telefon olsun, kompüter olsun, fərq eləmir. Google Chrome-a keçid edirsiniz və axtarışa Azercell yazırsınız və ilk çıxan saytımıza, gördüyünüz kimi ilk çıxan saytımıza bu formada daxil olursunuz və saytımız bizi qarşılar. Saytda daxil olduqdan sonra biraz gözləyirsiniz. Sağ altda, sol altda chat işarəsi var. Yəni chat deyilir buna bizim dildə. Bu işarəni gördünüzsə bilin ki, operator ilə birbaşa onlayn əlaqə saxlayırsınız buradan. Bu işarəyə klik edirsiniz və baxın burada bizdən ad istəyir. Adınızı qeyd edirsiniz burada. Misal üçün mən bunu yazdım. Daha sonra telefon nömrənizi yazırsınız. Misal üçün bu formada bir telefon nömrəniz var. Bunu qeyd etdiniz və bu göndərmə işarəsinə klik edirsiniz. İndi mən
qarışıq yazdım deyə bunu götürməyəcək və burada problem olacaq. Bəli, gördüyünüz kimi qarışıq nömrə də yazsam yenə bu nömrəni qəbul elədi. Daha sonra siz burada probleminizi qeyd edirsiniz, yazırsınız ki, mənim bu nömrəmdə gündəlik olaraq 40 qəpik çıxır və bu problemi necə aradan qaldıra bilərəm və ya yazırsınız ki, sizə zəhmət mənə nömrəmdə olan abunəliklərin stop qaydasını mənə yazıb göndərə bilərsiniz. Bunu deyirsiniz, avtomatik göndərəcəklər sizə stop qaydasını və siz də misal üçün 25-25-dirsə ona stop yazıb göndərəcəksiniz. Abunəlik dayandırılacaq. Yəni bu formada xidmətləri abunəliyi də bu formada ləğv edə bilərsiniz. Daha sonra 4-cü kontur çıxma problemimiz isə bunu çoxunuz bilirsiniz və bundan anlayışı olanlar çoxdur, amma yenə də videoda deyim bunu ki, boş qalmasın burada. 4-cü məsələmiz isə kredit borclarıdır. Kredit borclarından da sizdən kontur çıxıla bilər. Yəni çoxunda görmüşəm. Misal üçün yenə Azərsel misal çəkəcəm mən burada. Siz Azərseldən 3 manat, 5 manat kredit götürmüsünüz və krediti istifadə edib qurtardıqdan sonra nömrənizə balans yükləmək istədiyinizdə bu da ki kreditə görədir. Yəni sizin nə qədər borcunuz varsa onu birbaşa kreditə çıxacaq. Yəni sizin kredit götürmüsünüzsə əgər o krediti bitirdikdən sonra balans yükləyə bilərsiniz. Yəni kredit borcunuz da varsa konturun çıxma səbəbi bundan da ola bilər. Buna da mütləq diqqət edirsiniz. Və bunlardan başqa sizin balansınızdan heç cürə kontur çıxıla bilməz. Əgər bu dediklərim yoxdursa, yenidən qeyd edirəm, operatorunuzla əlaqə saxlayın. Onlar sizə deyəcəklər, bu dediklərimdən əlavə bir problem varsa, deməli o nömrədə bir problem var və yaxud da başqa bir, mənim demədiyim başqa bir problem var. Yenidən qeyd edirəm, operatorunuz ilə əlaqə saxlamağınızı tövsiyə edirəm. Və əlavə olaraq da onu qeyd edim ki, sizə bayaq da kodlardan danışdım. Bu kodları və yaxud da operatorunuzun əlaqə nömrəsini bilmirsinizsə, stop qaydasını falan bilmirsinizsə, ya mən dediyim kimi operatorunuzla əlaqə saxlayırsınız, ya da mənə birbaşa bu videonun şərhlər bölümündə mənə yazırsınız, mən sizə köməkçilik edirəm. Yəni birbaşa girib internetdən bunu özünüz də tapa bilərsiniz, amma ən asan yolu siz mənə yazın, mən 2 dəqiqə içində sizə cavab verəcəm və stop qaydası olsun, əlaqə nömrələri olsun, hamısını mən sizə verəcəm. Və əlavə olaraq burada bir mövzudan bir az da danışım. Baxın, burada mən sizə telefon nömrənizdə mobil internet haqqında danışdım. Yəni asan imza dedim və yaxud da korporativ nömrə dedim. Bu məsələyə həqiqətən də diqqət edirsiniz. Keçən dəfə bir dostum da olmuşdu, asan imzası. Asan imza istifadəçisidir özü. Asan imzada bilmədiyinə görə və yaxud da nömrə satıcısı onu məlumatlandırmamışdı və yaxud da nömrə satıcısını dinləməmişdi deyə bu nömrədə mobil internet götürmüşdü və mobil internetin müddəti bitdikdən sonra mobil internet açıq qalmışdı. 200-300 manata yaxın borc gəlmişdi. Ona görə də bu mövzuya mütləq diqqət edirsiniz. Əgər nömrəniz bu tipli nömrələrdəndirsə, ya internet xəttini bağlayın, ya da ki telefondakı ayarları elə edin ki, o nömrə üzərindən internet açmayın. Ən tövsiyə edəcəyim sizə odur ki, telefonun mobil internet xəttini bağlayın. Yəni Azərsel kabinetin proqramına girdiyinizdə görürsüz, orada mobil internet var və yaxud da internet xətti yazılıb, onu deaktiv edə bilərsiniz. Amma burada mən sizə tövsiyə etdim deyə gedib birbaşa istifadə etdiyiniz normal nömrənin internet xəttini bağlamayın. Daha sonra problemlər ola bilər. Çünki internet xətti bağlandığında o nömrədə siz ümumiyyətlə internet falan götürə bilmirsiniz. Bu da sizin başınızı ağrıda bilər və yaxud da nömrədən istifadənizi məhdudlaşdıra bilər. Ona görə də diqqət edirsiniz. Anlayışınız yoxdursa yenə də deyirəm, operatorunuzla mütləq əlaqə saxlayın. Nəysə, videomuz bu qədər idi. Kanalımızda bu formada faydalı, maraqlı, sizin işinizə yarayacaq videolar var və sağ üstdə sizin üçün izləmək istədiyiniz bir video qoyuram. Bayaq internet ayarlarından danışdım. Azərsel nömrədə internet ayarları necə olur? O videonu sağ üstdə qoyuram. Daxil olub baxa bilərsiniz, oradan da faydalana bilərsiniz. Əlavə olaraq da onu qeyd edim ki, kanalımızda bunun kimi faydalı, maraqlı, sizin işinizə yarayacaq videolar var. Keçid edib baxa bilərsiniz. Ekranda da izləyə biləcəyiniz videolar qoymuşam. Buradan kanalımıza abunə ola bilərsiniz və burada çıxan videolarımı da keçid edib izləyə bilərsiniz. Gələcək videolarımızda görüşərik. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.